Sen mesela şimdi sürücü kimi en hoşuna gelmeyen şey nerede? Ben kanka ben gece işçi ha. Gece işçi ya. Ha, tu davrat temalar var ya. Mesela buradan Kürdakhan'ya tu davrat bura. Neyse gece giriş geldi. Aha. Atır, esas o maksimumda oldu. 21-11 oldu. Oğlanın şu müşterilerden. Aldı kabakçıdan bu. Ha? Kabakçıdan aldı bu. Mıştık edirlər ha. Yok olub da indi adamın başı indi məsəl üçün indi bildim eləmərəm bıraxmaram. Ha, telefonu zalaşmaq. Başıma gəlib. Ha. Neçə dəfə gəlib başı verib? 2 dəfə. 2 dəfə? Kürdakhanaya sürdürüb burada. Nə qədər pul eləyirdi? 12 manat geyib gəlməyə. 12 manat geyib gələcəyi düşür. Məsələn 6 manat deyək də. 6 manat pul verəcək. Mış kimi girib araları gizlənib ha. Girib gizlənib deyəndə harası indi geyib anda. 5-10 manatda oturuyor. Ara sağlık ki zeng yansın. Kişkırası diyorsan ama. Yok evet. Sizin telefon nömrası yok idi. Zeng gelebilirdi. Birinde söndürmüştü. Birinin ümmeti telefonu yoktu. Yoldan kesen telefonu götürmüştü. Ha. Ha, girdim de yaklaşmadan telefon istediler. Bas. Yılmadan. Ha. Ha, ne söyledim hani. Download ne var? Yoldan ele bir keti. Sen iki tane bir taksi yorum var. Ya kar adam var var ha. Görürsen. 21-11'de oldu ikisi de. Ha. 0-4-0-4-0-1-1-1 maksimum yani. 2-10 kişi var. Oğlan idi ha özellikle oğlan var. Buradan ne demek istiyorsan mesela kameradan eğer baksa TikTok'da, Instagram'da sen ne diyorsan ona? Kanka ağa işte ne o bana özüm bir sene ne doldular. Nedi? Peyser değil mi? Taksinin, taksinin pulunu kesen peyser. Yani sen benzin işlədirsən, yağı var, zirti zirti yuxu var, amma sən işə çıxırsan ha? Gece özdə. Kim pulum, pulum yoxdur, aparacağım lan, ne olacak ki insanın da yolda ama. Ama kaçıbdır. Eləmək adamı deyil. Olub olub. Ha? Olub elə də. Elə taksi sürücüləri olub ki, məsəl üçün, deyib ki, deyiblər ki, pulum yoxdur, mən şəxsən görmüşəm. Qövüşə getdi yaxınlaşdı ki, pulum yoxdur, mən apararsam mı? Mən də durmuşum, bilmirəm orada neyəsə. Qaqaş dedi problem yoxdur, pulun yoxdur, can sağ olsun, niyə aparmıyam? Mən də aparmışım, baba, mən də aparmışım. Mən də aparmışım. Mən heç taksi işləmirdim, qaqaş gəldi, əcəmidə olurdum. Maşını saxlayırdım, orada qalırdım. Qaqaşə dedim, qaqaş gəldi, yaxınlaşdı ki, belə bir şey var. Dedim, problem yoxdur, aparım da. Apardım biləcəriyə. Elə bir oğlan olacaqdı ki, həqiqətən də girib evə çıxacaqdı da. İndi sən ona sən ki telefonunu qoy və ya da ki pulunu bal qalır. Qalır, adam qalır belə də başa düşsən ama normal olmaq. Ona da indi xoşuna gəlməyəcək dedik ki, deyir, ama belə belə şeylərə belə görə. Belə baxsan, vidna fasona baxsan, sən normal uşaqlar, bundan çıxmaz da belə bir şey.